Pato geleneksel Argentina oyunudur. Pato İspan dilində ördək mənasına gəlir. Keçmişdə bu oyunu top əvəzinə səbət içərisində canlı ördəklərlə oynayıblar. İndi isə tutacaqlarla əhatə olunmuş bir top ilə oynanılır. Yarışda 4 idmançı ilə at oynayan komandalar müsabiqəni başa vurur. Topu telli şəbəkəyə ataraq xal qazanılır. Oyun 8 dəqiqə, 6 tur oynanılır. Oyundakı at dəyişikliyi məhdudiyyətsizdir. Oyun atın üstündə idmançı patonu yerdən almağı ilə başlayır. Bir oyunçu topu yerdən atın üstündən götürə bilmədikdə başlanğıc rəqib komandaya keçir. Oyunda tac və out olur. Yarışda cərimə zərbələri də var. Pato zorakılıq səbəbindən tarixində bir neçə dəfə qadağan edilib. Bir çox oyunçu atların ayağı altında tapdalanıb və bir çoxu isə bu yarışlarda həyatını itirib. 1953-cü ildə Argentinanın milli oyunu olduğu elan olunan oyun yenidən azadlığına qovuşur. Patonu idarə edən oyunçu sağ qolu ilə uzanaraq patonu qorumalıdır və rəqib oyunçuların patoya toxunma və uğurlama ehtimalına qarşı hazır olmalıdır. Argentina xalqının təxminən 90%-nin bu oyunu görmədiyi, bu oyunla tanış olmadığı deyilir. Onu da qeyd edək ki, ölkə daxilində 600 idmançı tərəfindən oynanan bu oyun uşaq yaşlarından öyrənilməyə başlanmalıdır.